Azərbaycan həm ölkə daxilində, həm də beynəlxalq arenada pandemiya qarşı mübarizə üçün operativ tədbirlər görüb. Qısa müddətdə laboratoriyaların sayı praktik olaraq 8 dəfə artırılıb. Ondan çox yeni müasir xəstəxana, o cümlədə modul tipli xəstəxana tikilib. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının video konferans formatında keçirilən iclasında çıxışı zamanı deyib. Ölkə başçı COVID xəstələri üçün 10 mindən çox çarpayının təqdim edildiyini də vurğulayıb. Həkimlərin çatışmaması da ümumi problem idi. Çünki heç bir səhiyyə sistemində xəstələrin sayının bu qədər olacağı nəzərdə tutulmamışdı. Biz həmkar ölkələrlə operativ danışıqlar apararaq 5 ölkədən İtaliya, Çin, Kuba, Rusiya və Türkiyədən həkimləri dəvət etdik. Bu, xəstələrin müalicə olunmasında bizə xeyli dərəcədə kömək etdi. Pandemiyaya qarşı mübarizə, habelə zərər çəkmiş kateqoriyalardan olan vətəndaşlara maliyyə dəstəyi göstərilməsi üçün dövlət büdcəsindən təqribən 2,5 milyard dollar məbləğində vəsait ayrılıb. Maliyyə dəstəyi tədbirləri Azərbaycanın 5 milyona yaxın vətəndaşını əhatə edib. Bu, bizim əhalinin yarısını təşkil edir. İndi dünyada vaksinləmə prosesinin başlandığı vaxtda biz də bu prosesə qoşuluruq. Ötən aylar ərzində aparıcı vaksin istehsalçıları olan Sputnik V, AstraZeneca, Sinopharm, Sinovac, Moderna, Pfizer, BioNTech kimi firmalarla danışıqlar aparılıb. Onu da qeyd etmək istəyirəm ki, Azərbaycan ölkələrin vaksinlərə ədalətli istifadə imkanı təmin etmək üzrə Ümumdünya Səhiyyə Təşkilatının iştirakı ilə beynəlxalq COVAX təşəbbüsünə ilk qoşulanlardan biri olub. Yeri gəlmişkən, Azərbaycan qoşulma hərəkatının sədri olan ölkə kimi bu mövzunu daim diqqət mərkəzində saxlayırdı. Biz həmişə bütün beynəlxalq forumlarda deyirdik ki, kifayət qədər maliyyə resurslarına malik olmayan ölkələrin də vaksinlərdən istifadə etmək imkanı inkişaf etmiş ölkələr kimi olsun. Bu məsələdə ayrı seçkilik olmasın. Biz də vaksinləmə strategiyasını hazırlamışıq. Bu strategiya çox platformalılığı nəzərdə tutur. Hansı texnologiyalardan istifadə ediləcəyindən asılı olmayaraq, bizim üçün əsas meyar həmin vaksinlərin elmi cəhətdən əsaslandırılmış təhlükəsizliyi olacaq. Nəzərdə tutulur ki, vaksinləmə proqramı gələn ilin əvvəlində başlanacaq, vaksinləmə könüllü olacaq və dövlət hesabına həyata keçiriləcək.